Bakıdakı dönərxanaların birində yanğın olub. Hadisə Nərimanov rayonu ərazisində yerləşən Köz Tantini Köftə Dönər kafesində qeydə alınıb. Yanğın qısa müddətdə söndürülüb. Fövqəladə Hallar Nazirliyi Nərimanovda baş vermiş yanğınla bağlı məlumat yayıb. Məlumatda qeyd olunur ki, yanğın haqqında məlumat qəbul ediləndən dərhal sonra Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri çağırış üzrə cəlb olunub. Yanğın 14-21 dəqiqədə yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Gracias.